Bunu da bir alim danışır. Deyir, Miyane şəhərində bir tacir var idi. Heç bir savadı yox idi. Elmə sahib deyildi. Çox varlı adam idi. Varlıların da səxavətçisi az olur da. Bu barədə məndən soruşun, deyim sizə. Varlılar xoş deyir onlar üçün danışasan. Hamısı yoxa yaxşıları da var. Amma danışasan, desin, bəh, bəh, əhsən, bərəkəllah filan. Amma o sərvəti ilə işin olmaz. O ayrı məsələdir. Sən otur mənim o izlə, danış, əhsən, bərəkəllah. Amma nəsə məndən deyilən ki, filan şey nəsə lazımdır, o mənlidir. Amma bu elələrindən deyildi. Bu əl açıq adam idi. Bir böyük ev dikmişdi, deyir. Evin qapısı açıq idi. Heç buna demədən deyirdi, kimin evi yoxdur, gəlsin, qalsın. Hər otağında bir ailə yaşayırdı. Biri çıxıb gedirdi, o, cəmat özü soraqlaşırdı. Bilirdi ki, evdə indi qalan var ya, getdi, kim. Yəni, maraqlanmırdı. Evi açmışdı, dikmişdi və qapısı açıq idi, heç özü ora getmirdi. Kim qalır, qalsın. Və bütün lazımı ləvazimatla da təmin eləmişdi evi. Öz evindən başqa bir ev idi bu. Bir dənə də ev ruhanilər üçün dikmişdi ki, məsələn, Ramazan ayında, Məhərrəm ayındakı söhbətə gəlirlər, orada qalırlar. Bir ev ayrıca onlar üçün dikmişdi. Bir zəkat vaxtı gələndə deyərdi ki, torpağımdan filan qədər verdim. Hər kət zəkatdan qat-qat çox verərmiş. Verdim yoxsullara. Torpaq hədiyə eləyərmiş zəkat olaraq. Ramazan ayında hər gün deyir, iftar verərdi. Qıtlıq vaxtı idi, çörək qəhətə çıxmışdı. Bunun da buğda tarlaları var idi, deyir. Özü deyir, çörək bişirərdi, yeməyi. Bir-bir özü aparardı ehtiyaclı ailələrə. Öz əlinə də xidmətçisinə desin, apar bunu verir. Özü belə xidmət eləyərdi. Mən bunları danışdım ki, bu necə adamdır, sizdə təsəvvür olsun. İndi bu deyir, dünyasını dəyişir, can verir. Bu alim danışır ki, mənim atam, o da alim idi. Getdi bunun görüşünə də bu can verir. Deyir, gördüm ki, axır vaxtlardır da yavaş-yavaş. Amma mən hiss elətdirmirəm, mənə dedi ki, getməliyəm mən dayı. Mən getməliyəm. Deyir, dedim, yox, inşallah dua eləyər, Allah şəfa versin. Dedi, yox da, mən bilirəm, getməliyəm. Səndən xahişim var ki, elə mənim yanımda ol mən canımı tapışıranda, qusul kəfənimi də sən elə apar dəfn elə. İndi elə bilir, o yerin alimidir də, ruhanisidir, istəyir ki, bu gəlsin. Deyir, oturdum, gecənin əvvəli idi, mənə dedi ki, hələ narahat olma, ged evə yat, mən özüm səni çağıracam, vaxtı çatanda deyəcəm sənə. Deyir, getdim, yatdım, gecə yarı idi, gəlib qapımı döydülər, dedilər ki, bəs çağırır sizi, ruhanını dedilər ki, ruhanını apardılar. Deyir, getdim, oturdum yanında, gördüm ki, can verir, özündə deyil, heç halı özündə deyil. Birdən deyir, gördüm ki, durdu, oturdu. Durdu, oturdu, dedi, əssalamu aleykə ya Rasulallah, əssalamu aleykə ya Əmir əl-Müminin. Bir-bir 14 məsuma salam verdi. Hiss elədim ki, başın üstünə gəliblər. Hiss elədim, başın üstünə gəliblər. Deyir, bir-bir salam verdi ədəblə, sonra bir cümlə dedi və canını tapşırdı. Cümlə bu idi ki, dedi, ilahi, özüm buyurmusan ki, axsaqqallara hörmət eləyin. Allah deyir də ki, saça ağ olan, saqqal ağ olanlara hörmət eləyin, ayağına durun. Ehtiram göstərin. Özün demsən, axsaqqallara hörmət eləyin. Mən də qocayam, axsaqqalam, sənin üzruva gəlirəm. Sən demsən, hörmət eləyin. Sən də məni hörmətlə qarşıla. Xahiş edirəm, hörmətlə məni qarşıla deyib. Bunu dedi və dünyasını dəyişdi. Dünyasını dəyişdi. Əhl-i beyt hamısı gəlir adamın başının üstünə. Mərifəti qəlbində elmini özü ilə aparan adam orada tanıdıqlarını görür.